Hər vaxtınız xeyir, əziz müdəffimlər və şagirdlər. Bu gün sizə ismin yiyəlik halı haqqında danışmaq istəyirəm. İsmin yiyəlik halı ingilis dilində possessive case və ya genitive case-dir. Cansız simlərin yiyəliyini düzəldərkən biz of sözündən istifadə edirik. Əgər ismimiz canlıdsa, təkdirsə apostrof əy, cəmdirsə sadəcə apostrof qoymağımız yetərlidir. Kökdən gələn simlər vardır ki, onlar Ə, onların yiyəliyini düzəldərkən biz apostrof-esdən istifadə edirik. İsmin yiyəlik halda olması üçün mütləq apostrof-esdən sonra <coughs> isim gəlməlidir və ya xod sifət sonra isim gəlməlidir. Və ya həm də say, sayı saydan sonra isim olmalıdır və ya həm də gerund formasında ola bilər. Bəs nə zaman yiyəlik hal sayılmır? Yiyəlik hal sayılmır bu zaman. Əgər apostrof-esdən sonra god bin, feilin hər hansı bir forması, ə, sonra zərf, say, ə, söz önü, article, fond of, going to, to not here bu kimi sözlər olarsa, iyelik hal sayılmır. Adətən biz bunu cümlələrdə görəcəyik və ə, cümlələrimiz let's-nə, it's-nə, you's-nə, he's-nə, he what's-nə, who's-nə, which's-nə başlarsa bu zamanda yiyəlik hal sayılmır. Biz dedik ki, kökdən cəmələnən isimlərin yiyəlik halını düzəltərkən apostrof esdən istifadə edirik. Eyni zamanda təki cəmi eyni olan sözlərimiz vardı ki, fish, swine, deer. Onların da yiyəlik halını düzəldərkən biz apostrof s-dən istifadə edəcəyik. Zaman zərflərimiz var idi. Today, yesterday, Tomorrow bunların da yiyəlik cəldərkən apostrof is. Eləcə də qoşa ss-lə bitən isimlərimiz var ki, onların da yiyəlik halıncəldərkən biz e, apostrof s-dən istifadə edəcəyik. E, İndi isə biz sizin ismin yiyəlik haqqında bir neçə testə baxaq. Birinci testdə choose the correct variant düzgün e, ifadəni seçməyimizi istəyir bizdən. Düzgün cavabları. Birinci te, e, ifadəyə baxırıq. The fireman uniform. E, fireman e, kökdən cəm olan isim olduğuna görə apostrof s ilə düzəlib doğrudur. İkinci də women sözü e, apostrof s ilə düzəlməyə doğrudur. Üçüncü də children kökdən cəm olan isim olduğuna görə apostrof s ilə düzəlməsi doğrudur. Düzgün cavabımız 1 2 3-cü cavab, yəni E variantıdır. 2-ci testə baxaq. 2-ci testdə bizdən yenə doğru variantı seçməyimiz istəyir. 1-ci cümləmiz, ifadəmiz kökdən cümlənin ismi olduğuna görə apostrof əs yazılmalı idi. Ona görə yanlışdır. 2-ci yenə kökdən cümlələrin ismi olduğuna görə apostrof əs ilə yazılmalı idi. Ona görə də yanlışdır. 3-cü də Üçüncü ifadəmiz doğrudur. Demişdik, təki də, cəmi də eyni olan isimlərin yiyəlik halınca dərkən biz apostrof s-dən istifadə edirik. Ona görə üçüncü ifadəmiz doğrudur. Dördüncü ifadəmiz də doğrudur. Beşinci ifadəmiz yenə yanlışdır. Çünki e, kökdən gələn isimlər apostrof s-lə düzəlir. Burda isə s apostrof, sonra isə tez yenidən e, s qoyulub. Ona görə yanlışdır. Cavabımız 3 4 A variantı. 3-cü testə baxaq. 3-cü testdə bizdən yenə doğru cavabımızı doğru, doğru variant istəyir. E, A variantına baxırıq. The child foi had. E, child kökdən gəlmənlərindən isimdir. Ona görə doğru e, bunu yiyəliyi düzgün gəliyi apostrofla olacaqdır. A variantı yanlışdır. B variantı doğrudur, çünki kökdən cümlənən isimdir, apostrof ilə yiyəlik yaranmaqsı doğrudur. C variantında kökdən cümlənən isimdir, kosmis apostrof s ilə yaranmalı idi. Burda isə s apostrof tezdən yenə s verlib, ona görə yanlışdır. D variantı yenə kökdən cümlənən isimdir. Bunun da yərliyinin düzəlməsi bu formada yanlışdır. S apostrof olmalı, e, apostrof S olmalı idi. 4-cü E variantında isə "deer" sözü təki də cəmi də eyni olan isimlərin içində idi. Onun yərliyini e, düzgün yərliyi apostrof S ilə düzəlir. Ona görə bu cavab da yanlışdır. İndi isə cümlə şəklində olan yiyəlik halda olan e, cümlələrə baxaq. Onların yiyəliyini işləyək. Deməli düzgün yiyəlik halda olan cümlələri seçəcəyik. Birinci cümləyə baxırıq. Yesterday's newspaper. Dünənki qəzetdir. E, biz dedik ki, zaman zərfləri yesterday, today, tomorrow bunların yiyəliyini düzəldərkən biz apostrof s-dən istifadə edirik. Birinci cümləmiz doğrudur. İkinci cümləyə baxırıq. Sheep's wool. Deməli sheep tək də cəm də eyni olan isimdir. Onun yiyərliyini yaratmaq üçün biz apostrof esdən istifadə edirik. Burda isə s apostrof olduğuna görə yanlışdır. 3-cü cümləyə baxırıq. Every man's responsibility mən sözü kökdən gələn isimdir. Onların yiyərliyini çıxardarkən biz apostrof s-dən istifadə etməli idik. O da yanlışdır. 4-cü cümləyə baxırıq. Çıldırın. Kökdən cəmlərlən isimdə apostrof eslə düzəlib yiyəliyi bu cümlə doğrudur. 1-ci, 4-cü cümləmiz hələki doğrudur. 5-ci cümləyə də baxırıq. Dedi ki, qoşa ss ilə bitən isimlərin yiyəliyini düzəldərkən biz apostrof s-dən istifadə edirik. Burda da 5-ci də actress beauty bu doğrudur qoşa ss-dən istifadə olunub və apostrof s ilə yiyəlik düzəldilib. Ona görə düzgün cümlələrimiz, yiyəlik olan cümlələrimiz 1-ci, 4-cü, 5-ci cümlələrdir. Cavabımız E variantı.